öz rəhmətinlə, öz lütfi ilə Peyğəmbərimizə, necə ki Quran-ı Kərimdə buyurur, Raufur Rahim, Peyğəmbər Raufdir, Rahimdir. Yəni, Peyğəmbərimizin Quran-ı Kərimdə Allah tərəfindən ora verilən məqamlardan da biri Rauf, Rahim. Allah və özünə rəhim deyib, bir də Peyğəmbərimizə rəhim deyib, Raufun, Rahim. Quran-ı Kərimdə belə bir ayə var. Bu ayəni deməzdən öncə bir müqəddiməyə ehtiyacımız var. Müqəddimə nədən ibarət? Deməli, Allah Taala hər hansı bir məsələdə öz bəndələrini müəyyən səmtə yönəldirsə, deməli, həmin o səmtdə onların xilası, bəndələrinin nəcatı, bəndələrinin düz yolda olması həmin o Allahın yönətdiyi nədədir? Səmtdədir. Məsələn, Allah özü əmr edib bizə ki, hər namazımızda deyək, ihdinə sıratəl müstəqim. Biz özümüz hidayət ola bilmirik, ya Allah. Bizi sən özün, yəni müraciətin forması belədir. İhdinə sıratəl müstəqim. Ya Allah, sən bizi düz yola neynə hidayət elə. Yəni, hidayət məsələmizi, hidayət mövzusunu biz buraxmışıq kimin öhdəsinə? Allahın öhdəsinə. Hər namazımızda biri ihdinə sırata müstəqim. Düz yolla bizi hidayət edir. Və Allah Taala da bizləri düz yoluna hidayət etmək üçün müəyyən istiqamətlərə yönəldir. O tərəfə gedir. Bu səmtə gedir. Deməli, o səmtə getmək bizim hidayətimiz hardadır? Həmən o əmr olunan istiqamətdədir. Və deyir, bu səmtə getməyin. Deməli, bizim zəlalətimiz, hidayətdən uzaq düşməyimiz o qadağan olunan tərəfdədir. Deməli, hər dəfə namazda hər birimiz deyəndə ki, ihdinə sıratəl müstəqim, qeyril, qeyril, yəni bizi hidayət eləmə. İhdinə hidayət elə, qeyril hidayət eləmə. Allahın biz öhdəsinə buraxırıq, Allahın əmrinə buraxırıq ki, bizim hidayətimiz və zəlalətimiz olsun sənin öhdündə, ya Allah. Düz yolda gediriksə, bizi sən davamlı elə. Bu kəlməni dedikdə Allah da duamızı qəbul eləyir və bizə deyir, bu istiqamətə getsəz, hidayətiniz bu istiqamətdədir. Əgər bu istiqamətdə getsəz, zəlalətiniz bu istiqamətdədir. Zəlalətə uğramamaq da istəyirik, hidayətə getmək də istəyirik. Və Allah Taala da Peyğəmbəri Muhammed sallallahu əleyhi və səlləm. Allahumma salli ala Muhammed. Hidayət yoluna dəvət edir və göstərir, zəlalət yolundan da çəkindirir. Quran-ı Kərimdə ayə var. Bu müqəddimədən sonra o ayəni qeyd edir. Bismillahir-Rahmanir-Rahim. İnnahum izzalamu anfusahum. Möminlərə aiddir, iman gətirən şəxslərə aiddir bu kəlmə. Onlar özlərinə zülm etdikdə, cauqə, gələnlər sənin yanına, yəni Peyğəmbərimizin yanına. İstəğfərullaha, sənin yanında Allahdan nə istəyərlər? Bağışlanmaq istəyərlər. Deməli, mən özümə zülm eləmişəm. Zülm dedikdə, şəxs məsələn belə deyir, ipi boğazına salıb özün boğmaq istəyirdi, alınmadı, həyat yoldaşına, evlatlarını döyürdü, sürüyürdü. Bu zülümlər nəzərdə tutulmur, bundan böyük. Yəni, hər bir günah nə sayılır? Zülüm sayılır. Ən böyük zülüm nədir? Cahillik. Allah'a şərif olsun. Zülüm ayəsidir ki, İnnə şür çirkə lə zulmun azim. Ən əzəmətli zülüm nə sayılır? Şirkdir. Deməli, şirkdən başlayırıq, düş aşağı. Nə qədər günah varsa, hamısı nə sayılacaq? Zülüm sayılacaq. Deməli, şəxs özünə zülm etdikdə, zülmün hansı növ olur olsun, gələcək Peyğəmbərin yanına, bu diqqət edin, seçim. Bax, bunu biz unuturuq da. Deyirik, ihdinə sıratəl müstəqim. Sonra deyirik ki, qeyril məğzubinin yoluna bizi, yəni zəlalətə bizi getməyə heç bir şərait yaratmaya Allah. Getmək fikrimiz də olsa, biz o fikirdən yayındır.
Allah deyir ki, əgər özünə zülm elədinsə, yəni hər hansı bir günah elədinsə, ged həkimin yanına, Peyğəmbərin yanına. Amma ümmət, Peyğəmbərdən sonra ümmət zülm etdikdə Peyğəmbərin yanına nədir? Getmir. Elə bir Allahın kəlməsi müsəlmanların haqqında deyil. Elə bir o kəlmənin bizə adiyyatı yoxdur. Mənim imkanım yoxdur. Mən necə hər dəfə günah eləyəndə gedim Mədiniyə, Peyğəmbərin yanına, orada Allaha neyliyim, istiğfar eləyim. Yəni, bu qədər mən var dövlətə hardan tapım ki, hər dəfə günah eləyəndə mən gedim Peyğəmbərin yanına. Cavab belə olacaq ki, şərt o deyil. Allah bilir ki, məsələn belə deyək də, dünyanın axırında müsəlman var. O da özünə günah eləyəcək, o Peyğəmbərin yanına necə gələcək? Və yaxud bu qədər günahkar millət Peyğəmbərin yanına gələ bilərmi? Yəni, yer kürəsinin müsəlman tayfası hər gün neyləyir? Günah eləyir. Və hər gündə Peyğəmbərin yanına getsələr, gələ Peyğəmbərin işin peşəsi olmalıdır ki, otursun, millət gəlib onun yanında istiğfar eləsin və ayənin ardı da belədir. Peyğəmbərin öhdəsinə də Allah Taala vəzifə qoyur. Deyir, onlar mən sənin yanında, bax, sənin yanında. Tövbə etdikdən sonra səndə olarsın məndən nə istəyinə? Başlamaq istəyinə. Deməli, müsəlman gələcək, tövbə eləyəcək, Peyğəmbər də onun üçün Allahdan bağışlanmaq istəyəcək. Peyğəmbərin vaxtı nə ola bilər? Bu tərzdə, belə deyilir, həsr olunacaq ancaq istiğfara. Allah bunun bu məsələni istəyir, xeyr. Peyğəmbərin yanına gəlmək o demək deyil, əyaqla gedəsən, üz tutmaq. Məsələn, bir nəfər Kəbə evinin düz yanında Kəbəyə üz tutur, digər nəfər isə Azərbaycandan Kəbə evinə düz tutur, üz tutur. İkisi də Kəbəyə üz tutubmı? Allahın kəlməsini Kəbə evinin düz divarının yanındakı və əməl elədi. Fəvəllu və çəkum şətral məscidil haram. Azərbaycanda olan da Allahın evinə neynədi? Üzün tutdu. İkisi də Allahın əmrinə muti' müntəsil oldular. Baxmayaraq bu buradadır, digər isə Kəbə evinin divarının yanındadır. Peyğəmbərin yanına getmək də bu qəbildəndir. Lazım deyilsən, məsafə qət eləyəsən. Üz tut. Üz tutmaq da niyyətləndir. Üz tutmaqla tutmaq həmən o niyyəti yaşamaqlandır. Şəxs tövbə eləyəcək, təsəvvür eləyəcək ki, niyyət eləyəcək ki, ya Allah, mən imkan eləyə bilmirəm, Peyğəmbərin qonşuluğunda yaşaya bilmirəm, yaşamıram ki, gedim Peyğəmbərin zirehinin yanına və orada tövbə edeyim, Peyğəmbərlə mənim üçün Allahdan bağışlanmaq istəsin. Bu imkan məndə yoxdur. Mən buradan, Azərbaycandan üz tuturam Allah Rəsuluna tərəf və onun yanında özümü hiss eləyirəm və sənə tövbə edirəm. Ya Allah, mənim günahımı bağışla. Mən istiğfar eləyirəm. Həmən bu niyyətdən sonra bu atılan ixlasla həqiqətən şəxs bağışlanmaq istəyir. Amma bəziləri ola bilsin, bunu zikr edirsin. Necə ki, məsələn, o zikr edirik, yəni heç mənasına, hədəfə fikir vermirik, elə yox. Şəxs bağışlanmaq istəyir. İmkanım olsaydı, gedərdim Rasulullahın huzuruna, amma imkanım yoxdur. O imkanım yoxdur. Yoxdur, yoxdur. Hələ dayandığın yerdən Allahına niyyət eləyinən ki, mən özümü Rasulullahın huzurunda görürəm, tövbə eləyirəm. Ya Allah, Peyğəmbərə verdiyin o məqamı mənə qismət elə ki, o da mənim üçün neynəsin, tövbə diləsin, mənim bağışlanmağımı istəsin. Belə olduqda bəli, şəxsi Allah Taala neyəcək, bağışlayacaq. Çünki bu Quran ayəsidir və Quran ayəsi də Peyğəmbərin şəhadəti ilə ölmür. Yəni, Quran ayəsində ölmək məsələsi yoxdur. Ki, bu Peyğəmbər öldü, ayə də öldü. Peyğəmbər dünyasını dəyişdi, ayə də hökmün öz təsir qüvvəsini itirdi. Belə bir şey yoxdur. Allah Quran-ı Kərimdə buyurur, Peyğəmbərin huzurunda səsüzü qaldırmayın. Quran ayəsində. İndi olarmı ki, mən gedim, indi hal-hazırda bu günləri Peyğəmbərin zirihinin məqamının qarşısında bağırım. Niyə də olmasın, axı Peyğəmbər dünyasını dəyişib, mən qışqırıram, yaxşı eləyirəm. Ayə
qüvvəsini itirib. Ayə belə olub. Xeyr, qardaş, elə deyil. Peyğəmbər dünyasının dəyişməsi ilə sən qışqıra bilməzsən. Sən səsivi Peyğəmbər huzurunda ucalda bilməzsən. Peyğəmbər huzurunda yalnız Əşhədü ən la ilahə illallah, Muhammed Rasulullah, la ilahə illallah, azan, azan və iqamə kəlmələrindən başqa heç nə ucala bilməz, heç bir şey. Yalnız və yalnız azan və iqamə Peyğəmbərimizin huzurundan ola bilər, ucala bilər. Amma qaldı ki, şəxs öz həc yoldaşını, ziyarət yoldaşını və yaxud heç, belə deyək, kimdənsə telefonla danışır, qəzəblənib özündən çıxsın, bir səsini də qaldırsın, olmaz qardaş. Allah icazə vermir, Peyğəmbərin dünyasının dəyişməsi ayəni qüvvədən salmır və hər bir tövbəkarda Allah demirsən, ihdinə sıratəl müstəqim deyirsən. Allah da deyir ki, günah eləyəndə üz tut kimə? Peyğəmbərə lazım deyir, dəviyə minib gedəsən ora. Üz tut. Necə Kəbiyə üz tutmursan? Allah demir Kəbiyə üz tutun. Onda hamımız gərək gündə gedək Məkkəyə, orada namazımızı qılaq ki, Allah deyib Kəbiyə üz tut. Səmtə yox. Biz səmtə üz tuturuq. Kəbiyə üz tutmuruq. Səvbəl qiblə. Afaqda yaşayanlar səvbəl qiblədir. Amma Məkkədə yaşayansə nədir? Nəfs-il qiblədir. Fərq edir kəlmə olaraq. Xülasətül kəlam fil məqam Allahın kəlməsindən kənara çıxmayalım. Allah Taala buyurur ki, şəxs özünə zülm etdikdə Peyğəmbərin huzuruna yetişsin və orada Allahdan bağışlanma istəsin və Allah Taala da Peyğəmbərin öhdəsinə vəzifə buraxır ki, sən də mənim bəndəm üçün, günahkar bəndəm üçün istiğfar elə. Şəxsin istiğfarı və Rəsulullahın istiğfarı səbəb olacaq ki, şəxsin günahları nə olsun, bağışlansın. Allaha and verirəm, İzzət Cəlalına xatir, əziz Peyğəmbərimizə xatir, bizlərin günahlarını əfv edən çəksin. Amin. Bizlərin bağışlanmamış dünyadan aparmasın. Allah Taala Peyğəmbərimizə xatir, vətənimizi əmnaman qərar versin. Allah Taala Peyğəmbərimizə xatir, əsgərlərimizi salim, qanim ailələrinə qovuşdursun. Amin. Allah Taala Peyğəmbərimizə xatir, dinimiz üçün çalışan hər bir şəxslərə uzun ömür, can sağlığı bəxş eləsin. Zamanə imamının zuhuruna təcil eləsin. Çətinliklər olan insanlara yardımcı olsun. Dualarımızın qəbul müstəcəb olması üçün Peyğəmbərimizə salavat çıxın. Allah 622 622